Beynəlxalq Sistem Azərbaycan Festivalında iştirak edəcək paytaxt məktəblilərindən ibarət komandaların layihələrinə baxış keçirilib. Sistem İnnovasiya Mərkəzində təşkil olunan tədbirdə Elm və Təhsil Nazirliyi yanında Məktəbə qədər və Ümumtəhsil üzrə Dövlət Agentliyinin direktor müavini, Agentliyin Bakı şəhəri üzrə Təhsil İdarəsinin müdiri vəzifəsini müvəqqəti icra edən Mehriban Vəliyeva, Agentliyin və idarənin müvafiq struktur bölmə rəhbərləri, müəllimlər və şagirdlər iştirak ediblər. Qonaqlar əvvəlcə paytaxt məktəblilərindən ibarət komandaların hazırladığı layihələrlə tanış olublar. Tədbirdə çıxış edən Mehriban Vəliyeva festivalın bacarıqlı, yeni çağırışlara cavab verən kadrların formalaşmasında mühüm rol oynayacağına əminliyini vurğulayıb. Daha sonra qonaqlar Bakıda 3-cü dəfə keçiriləcək İstim Azərbaycan festivalında iştirak edəcək paytaxt məktəblilərini təbrik edib, onlara uğurlar arzulayıblar. STEM layihəsi, Azərbaycanda tətbiq olunan bu layihə 21-ci əsr səriştələrinin bacarıqlarının formalaşmasında çox böyük rol oynuyor. Bu 5 istiqaməti, elmi, mühəndisliyi, riyaziyyatı, incəsənəti və eyni zamanda texnologiyanın özündə birləşdirən bir sahədir. Və bu sahədə çalışan şagirdlərimiz əslində 21-ci əsrin tələblərinə uyğun olaraq yetişirlər. Və STEM-in imkanları çox genişdir. STEM Azərbaycanda təxminən 400 məktəbdə tətbiq olunur. Regionlarda və paytaxtda 25-ə yaxın mərkəz formalaşıb. Xüsusilə regionlarda bu üstünlük böyük əhəmiyyət daşıyır.